Mağazadan kreditlə televizor götürən şəxsin 2 ayda borcunu ödəməyə səbri çatmayıb. Öz sözü ilə desək, şeytana uyub. Həmin mağazadan oğurluğa cəhd edib, dərhal da ələ keçib. 3 gün ərzində hər gün axşam beynim sönürdü. Gelirdim, yarı yoldan qayıdırdım. Elə bir şeytan qayıtarır. Səbəb oldu ki, gələndə siqaret çəkə-çəkə getdim. Başım qarşı gördü, bir şey salsın qabağında. 20 yaşlı Miriş Almanmədov öz təbirincə desək, şeytana uyub. Onun sözlərinə görə 20 aylı işçi Qızılırma qəsəbəsi ərazisindəki məişət əşyalarının satışı ilə məşğul olan mağazadan evinə kreditlə televizor götürüb. Borcunu vaxtı-vaxtında ödəsə də, son aylar krediti ödəməkdə çətinliklə üzləşib. Sonda Miriş çıxış yolunu həmin mağazadan oğurluq etməkdə görüb. Amma necə? Bax, bunu elə onun öz dilindən eşitsəniz yaxşı olar. Əlimdə də belə mantrafka var idi, atam almışdı, həyətdən bıxsa çıxarmaq. Elə bir qapını aldım, çəkdim, böyle gördüm, yoxa çıxmı. Sonra gördüm ki, qapı çıxmır, ondan sonra şüşədir, qalın şeydir maşallah. Üzümü böyle çevirdim, böyle vurdum şüşə sınmadı. Sonra bir nitəlimi ilə vurdum, sonra barmağımın yarısı kəsildi. Heç nə, şüşəyə sındırdım, elə belə tərgiləmi gördüm şüşətdən. Dava qayıtdım, dedim, ayda. Rişatka hardan çıxdı? Rezet niye çıxdı Rişatka? Mağazaya müdaxilə olunması barədə polisə daxil olan məlumat Mirişin cəhdinin boşa çıxması ilə nəticələnib. Mağazanın şüşəsini qıraraq içəri daxil olmaq istəyərkən Xəzər rayon polis idarəsinin 2-ci polis bölməsinin əməkdaşları və həmçinin də Xəzər rayon mühafizə idarəsinin əməkdaşları tərəfindən saxlanılaraq Xəzər rayon polis idarəsinin istintaq şöbəsinə təqdim edilmiş. Faktla bağlı Xəzər rayon polis idarəsində cinayət işi başlanılıb. Araşdırmalar gedir. İndi Miriş ilk məhkumluğunu boş cəhdə görə yaşamalı olacaq.